Bilmirəm zadının reyhanədir. Bu şampunlar, bax mənim saçım çox tökülürdü, həqiqətən dəhşət tökülürdü. Nə işlədirdim, xeyri olmurdu. Sonra gəlinimiz bu Qarazirə şampunu məsləhət gördü. Hələ mən özüm vurmurdum, başqa adamdan alırdım. Bax, o Qarazirə şampunu saçımı tökülməyə dayandırdı. Maskası da kökü dəriyə tətbiq edirsən. Həm boynuzadır, həm qıcıqlar elə bir saçın dibini başlayır elə bir canlandırıb şeydir, uzatmağa. Yəni onları kompleks şəkildə istifadə eləyəndə yaxşıdır. Mən istifadə eləmişəm. Şu balzamını da şampununu Девочки, шампунь против выпадения волос, черный тмин сейчас в наличии. Успейте сегодня и завтра последний. Xanımlar, qara zirə şampunu ilə birlikdə siz bir bar tərkibli bu isidici maskanı istifadə edə bilərsiniz. Orada da xanım vurğulayır. Baxın bu maskadır. Hansı ki saç diblərində qan dövranını yaxşılaşdırır, saç tökülməsini dayandırır və yeni tüklərin çıxmasına kömək edir.